İnsanın həyatda yerini tapmaq uğrunda apardığı mübarizəni əks etdirən tamaşanın süjet xətti çox sadədir. Böyük, cazibədar bir malikanənin sahibi ruhlar barədə dolaşan şayələr ucbatından öz imarətini heç cürə icarəyə verə bilmir. Nəhayət, o bütün şayələrə son qoymaqdan ötürü evi təmənnasız olaraq yeni evlənmiş cütlüyə kirayəyə verməyə qərar alır. Ruhların dolaşdığı ev kimi məşhur olan bu sarayda həyat yoldaşı Maria ilə birlikdə yaşamaqla əsərin baş qəhrəmanı Pasquale şəhər sakinlərini inandırmalıdır ki, evdə heç bir ruh yoxdur. Tamaşanın quruluşçu rejissoru Tural Mustafayev, quruluşçu rəssamı Mustafa Mustafayev, musiqi tərtibatçısı Telman Qəniyevdir. Rejissor ruhlara müraciət etməkdə əsas məqsədinin tamaşaçıların diqqətini cəmiyyətdəki mənəvi sapmalara yönəltməkdən ibarət olduğunu bildirdi. Mən hər dəfə təmiz hava almağa, gəzməyə qəbirsən. Hə? Qəbirsən hava? Onun elə güzəl havası var ki, elə qəşəkdir ki, Böyük anşlaqla keçən tamaşada baş qəhrəman Pasquale rolunu teatrın istedadlı aktyoru Əbülfəz Axundov canlandırıb. Digər rolları isə əməkdar artist Adil Zeynalov, Qızılgül Quliyeva, Miraslan Ağayev, Aynur Əhmədova, Niftulla Əskərov, Tərlan Abdullayev, Rauf Zeynalov və digərləri ifa ediblər. Gülvən Hüseynli, Elviz Nəsirli, Lənkəran.